Noyabrın son günlərini yaşayırıq birgə. Havalar da görürsünüz də çox mülayim keçir, heç də payız havasına oxşamır. Və bu hava sizi aldada bilər, yəni siz bir qədər nazik geyinə bilərsiniz, nəticədə isə xəstələnə bilərsiniz. Sizi nəyə gətirirəm, onu gətirirəm ki, üzürlü hesab eləyin. Mən də bir qədər naxoşlanmışam və səsimi də başqa nöqsanları da mənə yəqin ki, bağışlayarsınız. Sizi yenidən salamlayırıq. Müzik Show əyləncəli musiqili proqramda hər həftənin 4-cü günü keçirir. Gecə saat 12-də canlı yayında Space televiziyasında artıq bu oyunun, bu şounun tamaşaçıları, daimi tamaşaçıları bunu yaxşı bilirlər. Və oyun nədən ibarətdir? Oyunun şərtləri necədir? Siz həftə ərzində telefonlarınızdan, istər şəhər telefonlarınızdan, istər də mobil telefonlarınızdan zəng edirsiniz 066-555 nömrəli telefona. Nömrələriniz daxil olur kompüterə və həftənin 4-cü günü canlı yayımda, verilişdə sizin nömrələriniz ekranlarda hərəkətə gəlir. Sonra stop siqnalı səslənir, ekranda 5 nömrə qalır. Arxadan 4 nömrənin sahibləri müxtəlif hədiyyələr qazanırlar. Heç nə, yəni sual verilmir sizə. Sadəcə nömrəniz düşdü, ekranda görsəndə vəssalam, siz hədiyyə qazanırsınız. Və birinci nömrənin sahibi isə qoşulur efirə, biz ona sual veririk, sualları cavablandırır və gözəl hədiyyələr qazanır. Hədiyyələr həqiqətən də çox yaxşıdır. Bu musiqi mərkəzidir, televizordur, videomagnitofondur, soyuducudur, kondisionerdir, paltar yuyan maşındır və s. hədiyyələr və bir çox kiçik xırda hədiyyələr. Suallar nədən ibarətdir? Soruşa biləcəksiniz, soruşacaqsınız. Sözsüz ki, bu musiqili verilişdir deyə suallar da elə musiqiyə aiddir. Yəni, bizim oyuna müğənnilər dəvət olunur. Onların ifasında səslənən mahnıları sonra tamaşaçılar tapmalıdırlar. Daha doğrusu mahnının adını, bəstəkarın adını və sözlərinin müəllifini. Mən elə gəl ki, artıq hər şey aydın oldu sizə. Mən bura bizim müğənnimizi dəvət eləmək istəyirəm. Gəncdir, ancaq son zamanlar deyəsən tez-tez başlayıb görsənməyə. Bu Vəfa zamanlıdır. Xoş gəlmişsiniz Vəfa xanım. Keçin, əyləşin. Bəh, bəh, bəh. Sarı, sarı. Bütün günə yəqin bu mahnıya qulaq asırsınız, hə? Xanım. Axşamınız xeyir olsun. Tamaşaçılar, buyurun. Sözünüz varsa? Çox sağ olun, Ayxan xanım. Mikrofona xahiş edirəm. Çox sağ olun. Mən sizə, sizin bütün yaradıcı heyətinizə, Space telekanalının rəhbərliyinə, Etibar Babayevə, Nadir Axundova, Əli müəllimə, bütün kollektivinizə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, məni verilişinizə dəvət elədiyinizə görə. Sağ olun. Sağ olun. Və ümumiyyətlə, müzik şounun bütün yaradıcı heyətinə, bütün hamısını, bütün işçilərinə. Sağ olun. Bəlkə, deyirəm, başlayaq mahnıdan. Siz əvvəl mahnı ifa eləyəsiniz, sonra isə oyunumuza başlayıq, hə? Keçək oyunu. Mən istəyirəm, gözəl bir mahnı ifa edeyim. Bu, əlbəttə ki, çox tanınmış bir mahnıdır. Aygün xanım Kazımova bunu oxuyub. Onun mahnısıdır, son söz mahnısı. Və mən, bəli, tamaşaçılara ərmağan edirəm. Buyuruz. Çox gözəl. Səhv etmirəmsə, Hüseyin Abdullayev yazıb bu mahnı. Bəli, bəli. Bu mahnının bəstəkarını biz deyə bilərik. Çünki oyuna aid deyil. Bir gün ötüb keçənləri Düşünüb yada salıb qaydarsam o sevgiyə O illərin nəğməsindən Səninlə gəl bir yol açar biz yenidən o günlərə Bir gün ötüb keçənləri Çox düşünüb yada salıb qaydarsam Seninle gel bir yol açar biz yeniden o günlere Ben bir bahar sevgisiyle ayrı düşen güle döndüm Sen bilmeden sensizliğin hasretinden küle
kederi men unudup sene döndüm. İndi düşün son söz seni. Geçen o günlerin hiç bilmedin sen kadrini. Hesret düşüp ömrümüze, biz inansak sevgimize, sevinç taparız yerini. İndi düşün son söz seni. Öküp geçen o günlerin hiç bilmedin sen kadrini. Hesret düşür ömrümüze, biz inansak sevgimize, sevinç taparız yerini. Beni bir bahar sevgisinden ayrı düşen güle döndüm. Seni bilmeden sensizliğin hesretinden küle döndüm. Belki bir gün ayrılır sen sevgi geldin. Bu intizar, bu kederi men unudup sene döndüm. Men bir bahar sevgisinden ayrı düşen güle döndüm. Seni bilmeden sensizliğin hesretinden küle döndüm. Belki bir gün kederi ben unutup sene döndüm. Şimdi Nefa Hanım, deyirdim ki, lap belə tam başqa bir variantda səsləndi bu mahnı. Qeyri-adi, çox fərqlənirdi Aygün Kazımovanın ifasından. Və yeri gəlmişkən Səməd Səmədov da ifa edib bu mahnını. Mən özümü eşitmişəm şəxsən. Bilmirdiniz bunu? Səbəbini öyrənəcəyik. Nədən irəli gəlir? Bax, belə yəni mahnını ikinci dəfə oxumağı mənim üçün çox maraqlıdır. Həqiqətən də hələlik isə oyuna başlayaq artıq Nefa Hanım. Nömrələr hərəkətə gəlsin. Stop. 0 129 8 29 34. Bəli. Mən əvvəl elə bildim 0 12-dir, ancaq sonra 4 rəqəmini görmədim deyə belə oxudum. Bu rayon nömrəsidir. Mən sizi təbrik edirəm. Sizin payınıza ütü düşdü. 050 319 46 98 fen artıq sizindir. 050 321 19 99 sizin payınıza mikser düşdü və 0164 202 48.
Elektra çaydan sizindi. Təbrik edirəm. Məlumatlar üçün telefonumuz 437-1144. 437-1144. Buyurun, zəng edin. Bir neçə dəqiqə sonra biz bizim tamaşaçımızla söhbətləşəcəyik. Allah qoysa. Hələ isə Vəfa xan, mənim üçün çox maraqlıdır. Nədən irəyə gəldi ki, siz məhz bu mahnını ifa eləmək istədiniz? Bilirsiniz, İlahə xanım, bu mahnını mən çox sevirəm, doğrudan da. İlk dəfə mən bu mahnı Aygün xanım Kazımovanın ifasında işidəndə, doğrudan mahnı mənim çox xoşuma gəldi. Mən istədim bunu oxuyum. Bunu dəfələrlə bir toylarda, banketlərdə, yubileylərdə oxudum. Cəmaat tərəfdən, yəni, çox yaxşı qarşılandı. Dedilər ki, yaxşı alınır. Mən də qərara gəldim ki, məhz bu mahnını hazırlayayım, oxuyum. Yaxşı, onda bir sualım da var. Bəs Aygün Kazımovan, Hüseyin Abdullayevin sözlərin, müəllifin xəbərləri var mı bundan? Mənə elə gəlir ki, xəbərləri var. Sizə elə gəlir. Yəni, siz onlarla söhbət eləməmsiniz bu haqda? Yox, belə ki, Aygün xanımla özü ilə söhbət eləməmişəm, yox. Amma ki, Aygün xanımın prodüseri ilə söhbət olunub, mənə elə gəlir bilirlər. Heç bir marazılığı yoxdur. Yox, mənə elə gəlir. Sizdə belə prodüserlər hər şeyi həll edir, yaşasın prodüserlər. Rəfa xanım, əvvəl soruşum, bizim rəngimiz var yoxsa yox? Alo deyə bilərik, alo. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Adınız nədir sizin? İlkin. İlkin, çox gözəl. Telefon nömrəniz? 810-064. 055-810-064. Bəli. İlkin. Bəli. İlkin, televizorun səsini alın, xayiş edirəm. Bəli. Başlayın olsun. Neçə yaşınız var? Soruşa bilərəm sizdən. 15. Ay, maşallah. Hələ yatmamısınız. Hə? Yatmamısınız deyirəm, səhər tezdən gedəcək. Sizin mənimsət baxırız. Çox sağ olun, təşəkkür edirəm. Bakıda yaşayırsınız? Bəli. Çox gözəl. İndi mahnı səslənəcək Vəfa xanımın ifasında. Mahnını siz dinləyirsiniz ilkin. Sonra mahnının adını, bəstəkarın adını, sözlərin müəllifini bizə deyirsiniz. Yaxşı? Bəli. Uğurlar sizə. Sağ olun. Buyurun. Gəlin, gəlin, gəlin. Geçti geldin. Adı zadı yok. Adı? Onun adı. Ah! Adı olmalı. Ne olacak? Yürü de yakın. Yakın. Ama sen de kalan. Türk seyri. Kıyamet. Güzel hayat seven duyan yürektir. Yürektir. Benim eşki benzerim bir çiçektir. Çiçektir. Solmaz kardan yağıştan. Geçer gayadan daştan, solar sert bir bakıştan. Bakıştan. Güzel hayat seven duyan yürektir. Yürektir. Benim eşki menzerin bir çiçektir. Çiçektir. Solmaz kardan yağıştan, geçer gayadan daştan, solar sert bir bakıştan. Lay lay. Ağız bir genel çalım tenci. Ağız bir zi. Ağız bir zi.
aşır. Mehebetle doludur, güzellikler yoludur, yoluna ışığım oldum, ben oldum. Güneş özü mehebetten alışır, kainata sevgisinden danışır. Mehebetle doludur, güzellikler yoludur, yoluna ışığım oldum. Bravo. Rəhmətli Nəsibə xan Zeynalova demiş ki, ay maşallah, onun səsi də gəlirdi. Bu, qaynana filmləndir də, səhv etmirəmsə. Söhbət eləyəcəyik bu haqda, hələlik bizi İlkin gözləyir. İlkin. Alo. Aha, mən filmin adını dedim. Adı mən oldum. Mahın adı mən oldum. Bəli. Bir dəqiqə. Musiqisi Fikrət Əmirovun. Musiqisi Fikrət Əmirovun. Bəli. Sözləri kimindir? Sözlərini bilmirəm. Bilmirsiniz. Mahın adı nədir, Vəfa xan? Yox, mən çox təəssüf edirəm bizim tamaşaçı. Bir dəqiqə, biz istəyirəm. İlkin televizorun səsini alın, xahiş edirəm. Bəli. Yəqin siz oxuyanda istəyirdi ki, mahını aydın eşitsin, ona görə televizorun səsini verdim. Hə, indi dəqiqləşdiririk, Vəfa xan, buyurun. Mən çox təəssüf edirəm ki, bizim tamaşaçımız mahınının müəllifini düzgün demədi. Adını deyin əvvəlcə. Adını düz dedi, mən oldum. Mən oldum. Adını düz dediniz. Bəstəkarı kimdir? Amma bəstəkarını düz demədi. Onun bəstəkarı Tofiq Quliyevdi. Tofiq Quliyev. Çox gözəl bəstəkarımız, dahi bəstəkarımız. Sözləri kimdir? Sözləri Zeynal Cabbarzadənin və musiqisi Tofiq Quliyevin. Belə, oyunumuzun qaydalarına görə ilkin. Əgər bir suala düzgün cavab verirsə tamaşaçı, onda bizdən müzik şovuna spes televiziyasından bir video magnetofon qazanır. Təbrik edirəm sizi. Məlumatlar üçün telefonumuz 437-1144. Sağ olun. Siz də sağ olun. Gecəniz xeyrə qalsın. Oyunumuz davam edir. Nömrələr hərəkətə gəlsin yenidən. Stop. 0-164-2-02-48, 0-50-348-88-47, 0-151-6-46-60, 0-55-781-13-83 nömrəli telefonların sahibləri fen, ütü, mikser və elektroçaydan qazandılar. Hər nömrənin altında bu nömrəyə aid olan hədiyə görsənir. Məlumatlar üçün telefonumuz elə həmin nömrədir, 437-11-44. Zəng edin. Əlaqə yaranmaqdan söhbət edək. Qayınma filmindən mahnı səsləndi və səhv etmirəm ki, ümumiyyətlə siz kinolardan mahnıları belə deyilir, soundtrackləri çox tez-tez ifa edirsiniz, hə? O elədir, bəli, İlahi xanım. Mən kino mahnılarını çox sevirəm. Hətta mənim diskim kasetimin də çox mahnılarını... Diskiniz var. Bəli, diskim kasetim çıxıb, bir dənə diskim, bir dənə kasetim Sərbuhu studiyasında çıxıb və sizə deyim ki, bu disklə kasetdə ən çox mahnılar da məhz kino mahnıları daha çoxluq təşkil edir. Təxminən neçə faiz? Mən deyərdim ki, orada 10 dənə mahnı var, onun 6 dənəsi bizim kino mahnılarımızdır, 4 dənəsi bəstəkar mahnıları. 50-dən çox, təxminən 60-70%, çox gözəl. Təxminən. Hansı film, ən çox sevdiyiniz film hansı filmdir və mahnı da? Yəni, həmin filmdən hansı mahnıdır, hansı filmdir? Mən deyərdim ki, ən çox sevdiyim film elə Qaynana filmidir. Qaynana. Bəli, orada da bizim çox gözəl dahi bəstəkarımız Tofiq Quliyev çox gözəl mahnılar yazıb və mən onu çox sevə-sevə oxuyuram, çox sevirəm. Siz Mehriban Ailəkdə oradandır, da? Bəli, bəli, o da oradan. Onu oxuyursunuz? Onu, yox, oxumamışam, amma fikrim var, onu da oxuyur. Niyə gecikmisiniz? Oxumaq lazımdır. Bizim tamaşaçımız var, yoxsa yox? Alo? Aha, hər ki, çalışırıq, əlaqə saxlayaq. Xarici kinolar necə? Bəlkə hansısa xarici bir filmdən də siz soundtrack ifa eləmişsiniz? Yox, mən deyim ki, Layiq Hanım, mən xarici filmlərdən yox, amma xarici musiqilərə təri sözlər yazdırmışıq. İndi mən ikinci disk kaset bıraxıram, inşallah bu yaxın günlərdə hazır olacaq. 6 dənə mahnımız hazırdır. Bizim çox gözəl şairə xanım var, Səma xanım. O, həmin o mahnılara söz yazır. Mən ona efir vasitəsilə təşəkkürümü bildirirəm. Yəni, xarici mahnıları siz Azərbaycan dilində ifa edirsiniz. Azərbaycan dilində, bəli. Çox maraqlıdır. Yeni bir disk olacaq. Hamısı, yəni bu xarici mahnıları. Çox gözəl. Söhbətimiz davam edəcək. Axşamınız xeyri olsun. Alo. Salam. Salam. Adınız nədir, xanım?
Kemal'e. Çok güzel. Telefon numaranızı deyin Kemal'e Han. 050-399-43-73. 050-399-43-73. Bəli. Oyunun şərtləriyle tanışsınız. Bəli, bəli. Gözləyirsiniz. Hı-hı. Hı-hı. İndi mahnı səslənəcək. Buyurun. Buyurun. Kemal Hanım,